Bu günleri məhkəmə istintaqı şahidlərin ifadələri ilə davam etdi. Şahidlər əsasən ötən dəfə məhkəmə iclasında ifadə verən Adil Xudatadovun ifadəsi ilə davam etdi və həmin ifadə yekunlaşandan sonra Sabunçu rayon icra nümayəndəsi Vüsal Hüseynovun ifadəsi dinlənildi. Vüsal Hüseynovun ifadəsində İstintaqda verdiği ifadə ilə, məhkəmədə verdiği ifadələr arasında kəskin ziddiyyətlər aşkar olundu. Onunla əlaqədar olaraq onun ifadəsi elan olundu. Kəskin ziddiyyətlər deyəndə nəyi nəzərdə tutursunuz? Biz, məsələn, istintaqda verdiği ifadədə ümumiyyətlə o Əbəz Zeynalın adı yoxdur. Çəkilməmişdi. Yəni, Əbəz Zeynalı haqqında o söhbət etməmişdi. Tanımıram, görməmişəm. Bəli, bəli. Demişdi, tanımıram, görməmişəm. Amma məhkəmədəki ifadəsində o səsləndirildi ki, bəs Əbəz Zeynalı haqqında deməli, məndəki olan məlumatları icra başçısı mənə bildirdi və bununla əlaqədar olaraq mən həmin tikintinin aparılmasına manisini törətmədim. Yəni, bununla əlaqədar oldu. Əsasən, söhbət Əbəz Zeynalının adının çəkilməsi ilə bağlı olan məsələdə ziddiyyət yarandı. Ona görə həmin ifadə dinlənildi və onunla əlaqədar olaraq vəkillərin sualları meydana çıxdı. Yəni, həmin tikinti nə ilə əlaqədar idi? Əgər mülkiyyətçi Soxar idisə, onda Sabunçu rayon icra hakimiyyəti niyə bu məsələyə müdaxilə edirdi? Soxarın bu arada məlumatı var idi mi, icazəsi var idi mi? Əvvəldə siz gördünüz ki, ifadəsində dedi ki, belə qanunsuz tikililər var və mövcuddur. Onunla əlaqədar həm Soxarla bağlı, yaranan suallar ondan ibarət oldu ki, ümumiyyətlə, rayon icra hakimiyyətində bu məsələlər necə tənzimlənir, reyestr aparılırmı, aparılmırmı? Məlum oldu ki, bunların heç birisi yoxdur. Ona görə də siz gördünüz ki, bizim vəkillərdən vəsadətlə çıxış etdilər ki, xüsusi qərar çıxarılsın. Həm şahidin ifadələrindəki o yalanla bağlıdır. Yəni ifadələrindəki ziddiyyətlərlə bağlıdır. Həmin ziddiyyətləri yalanın ifadəsidir. Yəni belə demək olar. Ona görə də yalan ifadə verdiyinə görə eyni zamanda qanunsuz hərəkətlərə yol verdiyinə, tikinti ilə bağlı qanunsuz hərəkətlərə yol verdiyinə görə xüsusi qərar çıxarılsın. Məhkəmə həmin məsələni müzakirə etdi və baxılmamış saxlanıldı. Yəni növbəti məsələlərdə ola bilsin ki, müqayisəli şəkildə digər ifadələrdə də belə epizodlar meydana çıxarsa, o məsələ yenidən qayıdılır. Ümumiyyətlə, əgər bunların necə deyirlər, həmin ərazidə hansısa bir sənəd vermək, icazə vermək icazəsi yox idisa, ümumiyyətlə, bu proses nə üçün belə? Dəfələrlə vəkillər də sual verdilər ki, bəs siz orada nə gəzirdiniz? Əgər siz bu sizin mülkiyyətinizə daxil deyilsə, Sabunçu rayon dedi, Soxara baxır. Bəli. Və sual verdiniz ki, icra nümayəndəsinin orada nə işi var idi? Cavab verə bilmədi. Bəli, o məsələ gündəmdə oldu və sualların əsasən epizodlarda müzakirə olunanda bu sual çox qabarıq verildi. Çünki rayon icra hakimiyyətinin bu məsələyə müdaxilə etmək səlahiyyəti olmayıb. Amma onlar bunu belə izah verdilər ki... Onlar bunu izah bu inzibati ərazilərindədir ki, ya? Təkcə bununla izah eləməyə çalışdılar ki, bu rayonun inzibati ərazisinə aid olduğuna görə buna, yəni bunlar nəzarət edilir. Qanunsuz tikirlər, deyilər, bir faktorla nəzarət edilir. Əslində, bunun özü də o ifadənin nə qədər əsasız olduğunu göstəricisidir. Qaldırdı, onu məhkəmə də baxılmamış saxladı və bildirdi ki, bu məsələ digər ifadələrlə müqayisəli təhlil olunar. Yəni, belə təkrar olunarsa, təbii ki, bu məsələ yenidən qayıtmaq olar və cinayət məsuliyyətinin qaldırılması. Yəni, şahidlərlə, bu epizodlarla bağlı, bu epizodlar, yəni bu qanunsuz tikirlə bağlı bütün ifadələr dinlənilməyib. Burada deməli, saha müvəkkilinin ifadəsi var, digər ifadələr var və eyni zamanda icra başçısının ifadəsi var. Yəni, bu ifadələr dinləndikdən sonra bu məsələyə yenidən müzakirə etmək olar. Ümumiyyətlə, icra başçısının yolda olduğunu dedilər. Elə bir məlumat oldu mu? Bəli. Ki, Adil Vəliyev yoldadır, gəlir. Bəli. O bildir... Yəni, dəvət alıbdır o. Bəli, ona görünür ki, bildiriş göndərilib ya bildirilibdir. Ona görə məhkəmə göstərdi ki, bəs bizim şahidlərdən icra başçısı da dəvət olunub. Yoldadır. Deməklərinə görə təkəri partlayıb. Amma dedi ki, gələn dəfə gəlməyənlər barəsində məcburi gətirilmək. Məcburi gətirilmək haqqında qərar qəbul oluna bilər. Ümumiyyətlə, məhkəmələrin bu qədər uzadılmasına münasibətinizi bilmək istəyirəm. Məlat Hanım, bu doğru sualdır, yəni yerində olan sualdır. Doğrudan da məhkəmə prosesi çox uzanır. Hər həftədə 2 saat, o 2 saatda
Bəzən olur ki, yarım saat, bəzən 20 dəqiqə gecikir və məhkəmə prosesi uzanır. Bu da ki, həm ümumiyyətlə məhkəməyə gələn şəxslər üçün, həm də ki, ümumiyyətlə Əbəz Zeynallı və Elnur Şükürov üçün də bir əziyyətdir. Çünki onu gündə gətirmək, aparmaq. Bir yəni, bu il məhkəmə, tamam oldu. Bəli, artıq bir il müddətində davam edir. Ona görə biz də çox maraqlıyıq ki, bu məsələni sürətləndirək, bizdən asılı olan nə varsa edək, əlbəttə vəkillərdən, müdafiəçilərdən. Məhkəmə bunu belə izah edir ki, iş yükü çoxdur. Çoxdur. Ona görə hələlik biz bunu edə bilmirik. Heç olmasa həftədə 2 dəfə bu məhkəmənin təyin olunması və aparılmasının keçirilməsini təmin edək. Hələlik mümkün deyil, amma deyir ki, elə bir şans yaransa, yəni çalışırıq ki, bu məsələ həll olunsun. Yəni digər məsələlərdə yüngülləşmə olarsa, təbii ki, məhkəmə prosesini sürətləndirəcəyik. Fəxrəd müəllim, məlum obyektlə bağlı mən indi öyrəndim ki, həmin şəxsin atası Telman Vəliyev və onun oğlu Ruslan Vəliyev bu məhkəmə prosesində zərər çəkən kimi ifadə verdi, zərər çəkən kimi özünü təqdim etmədi, şikayətçi olmadığını dedi və bugünkü məhkəmə prosesində ümumiyyətlə həmçinin tanımadı, Əvəz Zeynallının heç bir aidiyyatı yoxdur Ruslan Vəliyev və Telman Vəliyev. Necə olur ki, Əvəz Zeynallının tanımadığı bir adamı icra başçısı Əvəz Zeynallının qohumu kimi təqdim eləyib? Məqsəd nədir bunda? Gülnaz xanım, maraqlı sualdır. Əslində, Ruslan Vəliyev ifadə verdi. O zərər çəkmiş kimi tanınır. Telman Vəliyev yox, atası zərər çəkmiş atası yox, oğlu. O şahid kimi ifadə veriləcək. Yəni, ifadəsi nəzərdə tutulub. Amma Ruslan Vəliyev dedi ki, mən özümü zərər çəkmiş hesab etmirəm. Bəli. Və o cümlədən də heç kəsə nə Elnur Şükürova qarşı heç bir iddiam yoxdur. Əvvəl Zeynalını mən tanımıram. Ona görə də indi bu, hansı ki, qohum kimi əlaqədə bunu qələmə vermək, bunu ifadə vermək, o özü də ki, yalan ifadənin ifadəsidir. Yəni, o ifadə əsası yoxdur. Təbii ki, mən hesab edirəm ki, o buna yönəldilibdir, yəni belə bir ifadə gəlib.